Bu şənbə sizin səfirin baxış bucağına biləcəksiniz ki, hansı millət kim tərəfindən təhqir olundu? Bir həftə ərzində millət o qədər təhqir olundu ki, əgər mən bu təhqiramiz hadisəni bir yerdə oxusaydım, görsəydim, eşitsəydim ki, hansısa bir millətin başına belə bir təhqiramiz iş gətiriblər, həmin o millət mənim gözümdən düşərdi. Müxalifət kimə, nəyə görə etiraz etdi? Xalqını, millətini sevən müxalifətimiz öz etirazını bildirdi buna. Dərhal susturdular. Gömrük kimi əli silahlı ölkəyə bıraxdı? Silahla gələ də bilərdi. Bizim gömrük bunu bıraxardı rahatlıqla. Hansı nazirimiz erməni futbolçunun Azərbaycana gəlməsində maraqlı idi? Bizim nazir, necə deyərlər, o boyda gövdə. Lap belə məliyirdi ki, Mıxtaryan gəlsin. Azərbaycan polisinin işi nədir? O, kimi kimdən qoruyur? Sizin səfirdən maraqlı cavab. Mıxtaryan köynəyə giyənə yaxınlaşsa, onlara bir söz desə, dərhal onun başına dəyənək endirmək, əgər dəyənəkdən qorunarsa, deməli, müqavimət göstərdi, dərhal cibinə kakayını atmaq və bunu həbs eləmək. Bizim bəli, polis bundan, işi bundan ibarətdir. Kim səfir İsfəndiyar Vahabzadəni yoxladı? Buna səbəb nə idi? Vahabzadəni yoxlamaq lazımdır. Ona görə ki, Vahabzadə bugünkü iqtidar nəzərində vətən xaindir, millət düşmənidir. Kanala abunə olun və şənbə günü sizin səfirin baxış bucağını izləməyi unutmayın. Çox maraqlı olacaq. Qutardı, yetər artıq.